Amin inşallah. Amin inşallah. Amin. Bizler koruyan Allah'ımızdır. Başkası. Allah. Peç Allah'a güveni. Elhamdülillah deyip yine ilerleyelim. İnşallah. Yaxşı olacak. Allah da kullanır. Kamran ağırlı, Kamran güclü, Kamran qeyrətli, Kamran necə zəhmətkeş, ən çox zəhmətkeş. Uşaqlıqdan inanırsınız ki, məni heç tək buraxmadı. Axırıncı gün zəng elədi. Dedi, ana, dedim, ay can, deyirsən, səs yox. Dedim, anayla, mən sənə qurmuşsam, biri yarısı devam et. Dedi, yaxşı, dedim, yaxşı. Deyil, istəyirəm ev remont olunsun. Dedim ki, inşallah gələrsin, eylərim. Həmişə onun adı Azərbaycanda olacaq. O təkcə bizim nəvəmizdir, bizim oğlumuzdur, bütün Azərbaycanın oğludur. Düzdür, fəxirdir, qəhrəmandır, fəxirdir insan üçün. Hər yerdə bir hörmət edirlərsə, bir iki qad, üç qad yenə də hörmət edirlər. Ancaq çətindir, yenə də vətən sağ olsun, Allah bütün şəhidlərimizin ruhunu şad eləsin, Allah sizə can sağ olun. Salam, necəsiniz? Çox sağ ol, oğlum. Əvvəla, Allah sizə səbir versin, Allah rəhmət eləsin şəhidimizə. Bu günlərimi şəhidimiz haqqında istəyirdik danışaq, şəhidimiz haqqında qısa metrajlı bir film düzəldək. Mən sizə bəzi suallar verəcəm, özünüz həmin sualları cavablandırarsınız və şəhidimiz haqqında videoları qısa müddətdə düzəldib təhvil verərik. Kamran necə övrət olub ana? Kamran mənim hər şeyim idi, hər nəyim. Kamran ağıllı, Kamran güclü, Kamran qeyrətli, Kamran necə zəhmətkeş, ən çox zəhmətkeş. Uşaqlıqdan inanırsınız ki, məni heç tək buraxmıbdı. Ancaq mənlə baxam, sər, mən necə durmuşam, iştəl edəyibşəm, məsuliyyət daşımışam, o da eləncə. Kamran çox gözəl övladım. Bütün analara Kamran kimi övlad olmaya arzu edir. O elə oğul olsun. Oğul olasan bir dəfə qalb qırmayasan, bir dəfə bir ağız kiməsə qarşı acılamayasan. Onun sözü, ay can, başıma dönüm ana, başıma tacı ana, bax belə. Belə. Kamran bağlı ən yadda qalan xatirə. Kamran ilə mən 8 il sarı-sar bir yerdə işləmişəm, səhər çıxmışıq, axşamına cək ana-bala bir yerdə olmuş. Daim elə ondan olmuşam, bütün xatirələrim hər şey. O mənim hər nəyim. Hər bir şey, kızım, yoldaşım, hər şey, arxan. Mən deyilə bütün Azərbaycan sənin arxan deyə, ancaq kamransız mən boşam, boş, bombuli boş. Mən bitdim kamransız, işlə, sadəcə yaşayıram Allah. Min şükür. Kamran ən böyük arzusu nə olubdur? Söyləyəm sənə, Kamran. Kamran o
Dedik o bir tane sağ salamat. Yollar açılsa Rusya'ya gidip her şey yaxşı olacak. Evine dönemeyeceğim. Deyirdi özüme tuyleyeceğim. Ancak pul yığmayacağım. Öz toyumda yakın. Camat gelsin yesin geçsin. Pulunu toy pulsuz eliyorum ona da söz vereyim sana. Dedim inşallah. Dedim bas zarafat edildin dedim ana kalmaz. Tuylarda pul yazdım. Dedi ev yok ne olur. Camat gelsin yesin içsin geçsin. O kadar olsun Nadim Hasan dedi. Dedi Namik için bakarsan de görersen bunu nazara alır diye bilmiyorum. Dedi bakarsan Namik için her şey diyeceğim. Sana de söz vereyim. Ne bileyim. Kız Kamran'ın en fakir ettiğiniz karakteri hansıda? Onun güclü olma, onun böylere hürmeti, böylerle danışıq. O benim için dünyaya dayırdı. Hami gelip burada bana deyirdi ki Allah bunu saklasın. Çok yakışı uşağıdır, mertdi, onun mertliği. Bütün cihadi bir tarafta mertliği bir tarafa. Mert, hadsizler açıda mert. Bana öyle deyirdi ama sevinirdi. Dedim ki yani ben bunu tek takine böyle terbiye ile bilmişimse ilahi sağ kurbanım. Dövüşten size ne danışıyordun? Hiçbir şey. Hiçbir şey. Hiç. Sadece danışırdı. 31'ine kadar danışmış. Biri şahit olup. 3 günden sonra bilmişim uşağım şahit. Akırıncı gün zengin geldi. Dedi ana dedim ay can sen ses bak. Dedim anlayamazsın ben sana kurban saat birin yarısı dedi abi. Dedim ana kurban harda sen de sen de eyvallah bana bileceğin ne olacak. Bu yanlar da emele bu yanlar. Birden Cebrail'e bilirdim Fizuli'ni bilirdim Fizuli'deydi. Bu kızgın dövüş 27-28 Fizuli'deydi. Dedi. Gördüm ki akşam çok saat 9'un yarısıydı. Gördüm zeng geldi. Baktım gördüm Kam. Dedim Kam neyse ona ölsün sadece. Gördüm ayak sesi geldi. Dedim öyle bir ana kurban yerir sizi siz. Harası gelirse talışça danıştım anla. Dedi ana yanında uşaklar var. Talışça diyorum sana. Biz aşağı düşürük. Biz saat Cebrail'e yola düşürük. Bütün uşaklar burada analarıyla halallaşır. Bana halallık verirsen. Dedim ölüm sen çay kokanım niye vermiyorum bütün canım, bütün hayatım, bütün zamanım. Dedi öyle bu bana bastı. Öyle sana halallık oldum bastım. Namazda kıydım Allah bana kim oldu? Andolsun Allah. O tabuti gelen günlerden öyle bilmişim öyle Cebrail dedi. Uşak git Sokuvuşan'a, git Kubadlı'ya, git ne bileyim o Daşaltı, sonra Kelbacar, Cebr, bir tane de yer var orada da. Adrut, Adrut da özelliğine yazı yazıp Qarabağ, Azerbaycan diye Astara özelliğine yazıp şu an. Ya dedi ki onu Kamran yazıptı. Sonra da git şu şey ana bilmesin sen oradasın bana. Hem Mişe dedi ben tanımıyorsam ben ama özümü kuruyorum da. Dedim ana kurma ses gelir o kurda ses fısıldı. Ucuna sen dedi sen ne olasın ben kırıktayım. Bana demirmiş, bacısına demiş ki ana bilmezsin burada yaşama şansı 5%. Ondan hamısı şahit olandan sonra bunları bilmişim. Bu şakirleri hiçbiri o göndermiyor. O bir defa dedi ana sence bir şakir gönderim. Dedim ne yapada yeri müeyyen eylerler değiller şakir. Ama o rahmete gidenden sonra bu şekiller meydana çıkıyor. Onu da Said'in kardeşi bizim için uşağı götürüyor. Ben Said'i ona kardeş bilirim. Öyle bilirim o da öz oğlumdur. Çünkü ne bileyim iki oğlum şahit olup hakikaten böyle. Bu nasları hamısı bilir. Said'i Amir tanır. Said benim de balamdır. Onlar kardeş olurlar dedi orada. Bir kapta yiyipler. O kadar birbirine bağlı olurlar.
bilmiyor ana kurban. Hayatı da. Şahidimizin babasısınız. Bəli. Hoş gelmişsiniz. Bəli, mən Şahid Kamranın babasıyam. Kamran istiqanlı, vətən sevgisi ürəyində çox olub. Həmişə mən Kamrana fəxr eləmişim. Kamran General Polad Həşimov şəhid olandan sonra özünü könüllü yazdırmışdır. Kamran sentyabrın 27-sindən döyüşə başlamışdır. Kamran Füzuli uğrunda Cəbrail, Hadrut, Zəngilan, Qubadlı, sonra da Şuşa ətrafında döyüşmüşdür. Şuşa ətrafında şəhid olmuşdur. Kamranda nə qədər desən, söz çoxdur. Kamranın döyüş bölgəsində döyüş yoldaşlarının ən istəklisi Səid olmuşdur, Fad olmuşdur, sonra çoxdur onlardan. Bəli, yaxın dost olublar. Bir-biri üçün çox döyüşüblər, bir-birini istəyiblər. Son döyüşdə də bir yerdə olublar, bir yerdə şəhid olublar. Allah onları 5-də göndərdi, həmişə onlar 5-də olacaqlar. Onlar bizim uğrunda, analar, bacılarımız uğrunda döyüşüblər, vətən uğrunda döyüşüblər, vətəni də azad elədilər, qələbə çaldılar. Mən nəvəm Kamranla fəxr edirəm. Vətən uğrunda şəhid olubdur, vətən sağ olsun. Həmişə onun adı Azərbaycanda olacaq. O təkcə bizim nəvəmizdir, bizim oğlumuzdur, bütün Azərbaycanın oğludur. Azərbaycan uğrunda döyüşüb şəhid olub. Vətən sağ olsun. Deyiləsi söz çoxdur. Nə qədər danışsan azdır. O həmişə irəli getmək istəyib. Döyüş zonasında həmişə irəli gedib, döyüşüb. Onun yoldaşları söhbət edirlər ki, Kamran bir də görədir, yoxdur, gəldi. 3-4 dənə avtomatla gəlib, nə qədər çörəcər gətirib, uşaqlara paylayıb dedi. Yəni, o özü də tək də vuruşub. Tək də vuruşub. Nə deyim mən vallaha? Bir tərəfdən kərarlanırsan ki, cavan getdi, sova getdi. İki tərəfdən fəxr edirsən ki, vatan uğrunda şəhid oldu. Allah onları qəni-qəni rəhmət eləsin hamısını. Bütün şəhid anaların əlindən öpürəm. Allah onlara başsağlıq verirəm. Allah onların başına uca eləsin bütün şəhid anaları. O cümlədən qızım da şəhid anasıdır. Onun da əməyi böyük olub. Ona da səbir diləyirəm. Bütün şəhid analara səbir diləyirəm. Sağ ol, Samir xan. Siz şəhidimizin bacısı oldunuz da. Samir xanımdan bugünkü görüşümüzdə sizə bir neçə sual verəcəm və sizin verdiyiniz suallarla ümumilikdə digər ailə üzvlərində verdiyiniz suallar birləşəcək və qısa metrajlı bir film izlədiləcək. İlk sualımız belədir. Kamran sizinizə qardaş olubdur. Kamran mənə qardaşdan əvvəl ata olub. Məni böyüdü. Mənə atalıq edib. Bizim atamız idi. Öncə ata idi, sonra qardaş idi. Sonra bacı idi, sonra dost idi. Kamran mənim həyatımda bir bütünlüyü idi. Tam bir bütünlüyü təşkil edirdi o. Tək qardaş deməklə mən bunu tək qardaş kimi deməzdim. O mənim həyatımın bir möcüzəsi idi. Çünki onu heç kəs əvəz eləyə bilmir, amma o hər kəs əvəz eləyirdi. Elə bir, necə bir rolu var idi ki, mən onu başa sala bilmirəm. Onun kimi qardaş məncə dünyaya gəlməyib. Bundan sonra da gəlməyəcək. Bəs yoxunuza girir mi?
Çok tez tez girerim. Çok tez tez. Şehit olduktan sonra mı tez tez girmeye başladı yoksa bir müddet sonra mı? Şehit olandan sonra uykuma girmedim. Bir tane ilk günü uykuma girdi. Ondan sonra ben çok ağladım. Çok isyan edirdim ama benim uykuma girmedi. Ama bir defa uykuda gördüm ki bəs məni sirkəleyir. Deyir ki, özüne gel, bu nedir belə? Bu niye bugün desin? Ben o günden sonra özüme gelmeye başladım. O benim yuxuma ona kadar hiç girmedi. Bir defa yuxuma girdi, daha girmedi. Ondan sonra dedi ki, bəs sən özüme gel. Bu ne vəziyyətdir, sən bu vəziyyətdəsən. Mənə acılıydı yuxuda, çok bir, belə pis acılı oldu. Ki sən niye xəstə yatmışsan? Mən uzanırdım da xəstəydim. Özüm-özümü xəstə sanmışdım deyə. Ondan sonra mən özümə necə yaxşı mənada çəki düzən verdim. Hər gündə olmasa iki gündən biri yuxumdadır. Yuxuma hər girəndə özüm yuxuda bilirəm ki, bu şəhid olub da. O sualı ona vermək istəyirəm, yuxuda verə bilmirəm. Yuxuda onu canlı kimi görürüm, yadımdan çıxır. Ki ona sual verim ki, sən şəhid olmasan, bəlkə yuxu deyil. Amma mən onu hiss edirəm yuxuda. Yəni onu heç vaxt yoxmuş kimi hiss eləmirəm. Hətta onun mənə toxunmasını mən yuxuda hiss edirəm. Əlimə toxunmasını mən yuxuda hiss edirdim, ayıldım. Mən onu həqiqdə hiss edirəm yuxuda. Qəribə bir şeydir. Bizim aramızdakı o sevgi bağı, qardaşla bacı arasında olan sevgi bağı deyildi. O mənə deyirdi ki, sən mənim sarı çiçəyimsən, sarı qızımsan. Sən mənim qızımsan. Həmişə onu deyirdi, çünki məni onun kimi heç kim sevə bilməz. O ataydı. Ata öz qızını necə qoruyar? Bir bayra çıxanda heç vaxt mən ondan uzaq gəzə bilməzdim də. Həmişə əlimi tuturdu, girirdi camatın içinə. Dükkana girirdi ki, ürəyin nəyi istirə alım sənə. Özümü onun yanında, mən əslində Kamrandan bir yaşına qədər böyüyəm. Amma bunu heç vaxt hiss elətdirməyib mənə. O mənim atam idi. İnsan, xanım, qızlar bunu daha yaxşı xanımlar bilər. Ki, qız atasına çox bağlı olur. Atalarını çox sevir. O mənim sevimli atam idi. Və mənim o sevgi ki, o mənim ürəyimə salmışdı çox körpəlikdən, o qorumağı ilə mənə elə bir tərbiyə mi deyim, elə bir yol mu deyim, elə bir şey çizmişim ki, o mən elə bir ki, o yoldan qırağa heç cür adım ata bilmirəm. İndi yoxdur, yəni həyatımızda mən onu səhər durub görə bilmirəm. Amma onu həyatımdakı kimi görürəm. Elə bilirəm ki, Kamran məni dükana girəndə də gördü, o varmış kimi davam edirəm. O məni görürmüş kimi. Onun o çəkdiyi yolda heç vaxt istəmirəm ki, bir büdrəyim. Özüm dükana girəndə deyirəm ki, məsələn, o sevərdimi mən bunu belə eləsəm? Geyimimdə hər gün güzgü qabağında qalıram. O görəsən, sevərdimi mən bu geyimi geymişəm? Məsələm deyirəm. Saçımı yığanda, danışanda, hərəkətlərimdə. O mənim atam idi. Mən birinci atam üçün ağladım. Çünki mən atamı itirdim. Mənim məktəb geyimlərimi də o alırdı. Son zəng geyimimi, son zəng hədiyəmi. Bir xanım qız atasını itirəndə özünü bədbəxt hiss edir. Mən 5 noyabrda o bədbəxtçiliyi yaşadım. Mən atamı itirdim. Dostumu itirdim. Mən qardaşımı itirdim. Ki biz bir taxtı bölüşürdük. Bir taxtı. Mən öz möcüzəmi itirdim. 22 illik möcüzəm ki, mən ondan kitablar yazsam o kitablara. Məncə sığmaz. Çox olar. O mənim möcüzəm idi. Mən onun məzarı üstə gedəndə deyirəm ki, sən mənim möcüzəm idin.
Mən yaşadım o möcüzəni. O mənim hər şeyimdir. Bundan sonra da mənim hər şeyim olaraq qalacaq. Fəxr eləyirəm ondan. O var ikən də, o şəhid ikən də mən ondan fəxr eləyirəm. O mənim fəxrimdir. O mənim arxamdır, o mənim atamdır. Bax, eşidir məni. Mən bilirəm ki, onun ruhu mənləndir, o məni görürdü. Sadəcə cavab verə bilmir. Sən mənim atamsan. O deyirdi ki, mən qız atası olmaq istəyirəm, mənim üç qızım olsun. Heç oğla əvəzkarı deyildi. Bax, indi mən fəxrlə deyirəm, o mənim atam idi. Kamran çox gözəl ata idi. Hər qızın arzulaya biləcəyi bir atalıq var idi onda. Çox sevirəm onu. İlk ulaşdıraq. Çox sağ ol. Çox sağ ol. Çox istəyirəm sizi. Sən bizim bir qalçın, sizə sən bir qardaş. Kamran əvəz edəmişsiniz. Şəhidimizin dayısı olursa. Bəli. Əvvəla istəyirdi şəhidimiz haqqında biraz danışarız. Çox sağ olun, gəlib bizi axtardığınıza görə təşəkkür edirik. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Hamısının ruhları şad olsun inşallah. Allah qatında bacı oğlum Kamran Şuşa döyüşündə şəhid olub. Onun şəhidliyə qədər olan anlarından biraz danışmaq istərdim. Yani Kamran öz bu həyatında elə bir zirvədə idi mi deyəm, elə bir uşaq idi. Kiminsə qəlbini qıran uşaq deyildi. Öz cəngavərliyi ilə, öz hünərliyi ilə demək olar ki, bəzi dost danışlarından seçilmiş bir uşaq idi. Onun böyüklərə olan qayğısı, böyüklərinin hörmətinin gözləməsi, ədəbərkanın gözləməsi, bu özü bir elə insaniyyətliyin, qabiliyyətliyin özü bir dərəcəsi idi. Kamran öz yerini bilən uşaq idi. Ta onun əskərliyi vaxtında, orada özünü xüsusi təyinatlıya, könüllü əskərliyi vaxtında yazdığından elə bəlli idi onun vətənpərvər olmağından. Öz vətənpərvərliyi ilə Polad Həşimov şəhid olandan sonra Kamran heç kimə deməmiş, gizli götürüb onlayınla adını yazıb, nə anasına, nə bizə, heç kimə bu barədə heç nə deməyib. Polad Həşimov deyə bir dəfə mənə dedi ki, bəs bilməmişdim yazdığını. Dedi, dayım, mən Poladdan artıq oğlan deyiləm ki. Polad Həşimov kimi oğlan gedibsə, mənə nə olar? Polad deyə adını yazdırdı. Sonra bir 6-7 gün əvvəl müharibəyə qalmış, cəhbəyə yola düşdü. Səfərbərlik idarəsi ilə də Vaykamatdan yola düşdü. Füzulidə döyüşdü. Onun demək döyüş yollarından, oradan gələn uşaqlar danışdılar, yəni necə qəhrəmancasına, nə qədər ermənilərin Əlbayaxada yəni öldürdüklərini danışırdılar. Əskərlərə qayğılarını danışırdılar. Sonra ondan sonra gedib üzü bu tərəfdən Cəbrayıl olub, Qubadlı olub. Üzü bu tərəfdən, yəni hamı onun gələn, tanıdığımız hər kim gəlirsə, onun evimizə gələn adamlar ancaq onun cəsarətindən, hünərindən danışırdı. Yəni, döyüşdə ancaq birinci olmalıydı. Ancaq deyir ki, mən öndə gedməliyəm. Mən ancaq öndə gedməliyəm. Və öndə gedib yoldaşlarının qayğısına, təz əskərlərin qayğısına qalıb döyüş yolundan danışarkən ta bildiyimizə görə daşaltı əməliyyatından da iştirak edib, oradan da qəhrəmancasına çıxıb ancaq yenə də Şuşa döyüşündə qəhrəmancasına həlak olub, Əlbayaxa döyüşündə həlak olub.